34 ildir ki ailə həyatı qurmuşam. Mən bu ailədən 3 evladım dünyaya gəlib. Ən kiçik uşağımın 30 yaşı var. Özüm də müəllimə işləyirəm neçə illərdir. Bu məmur özbaşınalığı Azərbaycanda əl çəkmir. Bu məmur özbaşınalığına bilmirəm nə vaxt son qoyulacaqsa. Ona görə ki, gəlib məni öz yaşadığım evdən heç bir qərar olmadan icraçılar çıxartmağa. Hal-hazırda mən gəlin gəldiyim ev qaynana qaynata yurdudur, miras yurdudur. Qaynanam qaynatam rəhmətə getdikdən sonra o ev 4 uşağa verilib və bunların çıxarışı var hər bir üçün ayrı-ayrılıqda. Hərəsinə 5-dən 1 hissə pay verilib və mənə 5-dən 1 hissə pay darısqal olduğuna görə, az olduğuna görə mən məcburiyyət qarşısında qalaraq Qubada icra hakimiyyətinə müraciət edərək onun sərəncamı ilə, onun göstərişi ilə 60 kvadrat yerdə yenidən özüm üçün onların icazəsinə ev inşa eləmişəm. Həmən evimi də hal-hazırda 60 kvadratımda sənədləri var. Deməli bu 60 kvadrat ev köhnə miras yurt isə 119 tam 14 kvadratda miras yurt onun yanında tikilib və qərarda yazılır ki, qərar göstərir ki, hal-hazırda icra məmurlarının əlində olduğu qərarda göstərilir ki, deməli biz 110 deməli mən və 3 uşağım atalarından miras qalan 119 tam 14 kvadrat 4 otaqlı bir aynəbətdə evdən çıxarılsın. Mən də 2 il olar ki, il yarımdan da çoxdur ki, həmin sahəni boşaltmışam. Mən özüm öz əllərimlə 96-cı ildə inşa elədiyim 60 kvadrat evdə yaşayıram. Evladım oğlumla bir yerdə, oğlumun 30 yaşı var. Hələ evləndirməmişəm, subaydı, onunla bir yerdə yaşayıram. Bəlkə bir 20-25 dəfə bizim evimizdə icra işi keçirilib. İcra işində hər dəfə məmurlar gəlib deyib ki, mən bunu 119-dan çıxartmışam. 60 kvadrat, bu qərarda 60 kvadrat göstərilmir. Bunu dəfələrlə məmurlar vurğulasalar da, kənar tərəf buna məhəl qoymayaraq, zənglərlə bunları məcbur ediblər. Mən dəfələrlə bizim icra məmuru Vahidi yanında olmuşam, elçinin yanında olmuşam. Mən dəfələrlə onlara demişəm ki, axı məni niyə görə buradan çıxardırsınız? Mənim, axı bu 60 kvadrat mənim payım. Mən məcbur oldum, alıb nefti üstümə töküb ispişkana yandırdım özümə. Düzdür, vurdumsa da spişka uşaqlarım məni söndürdülər. Amma əlim ayağım qıç formasında. Skoru gəldi, tədqiqatçı gəldi. Polis nümayəndələri gəldi bura, mühafizəçilərdən əlavə. Və məni skorunun dalına qoyaraq, skorunu apardılar məni reanimasiya şöbəsində. 3 gün yatırdılar. Bu 3 gündə bu məmurlar mənə imkan vermədilər. Mənə dedilər ki, malın dövlətin, bütün keçiddir biz dövlətin hesabına. Biz ki, neynisə ilə hara sizə müraciət edilər. Mən məcbur oldum 3-cü gün reanimasiyadan məni buraxmayaraq rəsmi ərzənən ki, yəni mən sizdən xahiş edirəm ki, mən vacib işim olduğuna görə nə də olsa o səbəbkar mən özümə, mən oradan ayrılaraq yenidən gəldim evimə. Evimə gələndə məni məmurlar evə buraxmadılar ki, sənin bütün mülkiyyətin dövlətə keçib. Gidib dövlətdən alarsan. Neysə bu momentdə də mənə əlbəyaxa oldu məmurlar. Və gəldim çıxdım evimə. Mən orada da yatanda demişdim ki, Vahid, mən düzdür belə vəziyyətdə gəlib burada yatmışam. Mənim otağımda bir otağım var burada. Həmin otağımda termonun qabağında mənim bir cüt brilliant sırğam üzüğüm, bir də boyun boyun bağım var. Xahiş edirəm, ona əl vuran olmasın. Vahid mənə bildirdi ki, telefonda evin qapıları plomludur, heç kim evə girə bilməz. Qapıda da mühafizəçi var. Dedim, lap yaxşı, mən özüm gəlirəm, alaram. Neysə, bunlar mənə qoymadılar balnisada yatmağa. Mən məcbur olub balnisada 3-cü gün reanimasiyada yatdığım 3-cü gün səhər saat 12-də axırıncı sistemimi köçürdüm, balnisadan uzaqlaşdım və evimə gəldim. Mənim evimə daxil olmağa qoymadılar. Neysə, zor gücünə, özümü qaxacağa, mən evimə çıxdım. Gəlib gördüm ki, qapımı sındırıblar. Həmin qapını da burada əyanı və sait kimi saxlamışam. Qapımı sındırıblar təpiqlə. Burada təpiqi yeri də var. Bilmirəm, indi qaranlıqdır. Bu makasinə təpiqini yeridir. Bax, qapım sınıb hal-hazırda. Bax,
şüşələrinə baxın. Qapını sındırıblar, arxadan daha yaxşı görsənir. Sadəcə olaraq biraz beynimdə problem qaldığına görə mən qapıya əl vurub sizə göstərə bilmirəm. Qapımı sındırıblar. Mən də gəldim qapıda deyənə mühafizəçilərə dedim ki, məni qapımı kim sındırıb, kim dəlalət edib mənə qapıma, kim girib mənə evimə? Onu mühafizəçilərdən biri dedi ki, xanım, səni evə Baldızovun oğlu Pənahov Sabir Kamal oğlu gələrək təpiqlə vurdu ki, ev mənindir, mən bilərəm, sındırdı qapını,